Əhmədli metrosu Ukrayna idarəsi Kontaktomun binasında bir otaqdan iki otağa düzəlmə super təmirli mənzilimiz satışa çıxdı. Ümumi sahəsi 65 kvadrat, 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Hal-hazırda mənzilin qonaq otağının da ayaq ölçüsü genişdir. Mətbəx qonaq otağının ön hissəsində yığılıb. Belə mətbəxin də ölçüsü genişdir. Mebeli tam yığılıb tavana qədər. Aksesuarlar quraşdırılıb. Döşəmə qranit mərmər istipollanadır. Mətbəxdən eyvana çıxışı var. Eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb. Görüntüsü Əhmədli metrosu istiqamətindədir. Otaqların döşəməsi parketdir. Otaqlarda pərdə lüstr asılıb hazır vəziyyətdədir. Mənzilin dəhlizi, giriş qapısı, dəhlizin döşəməsi qranit mərmərdir. Mənzilin yataq otağı, yataq otağında da pərdə lüstr asılıb. Görürsüz. Döşəmə parketli otaqlarda. Sanitar qovşağı göstərim sizə. Sanitar qovşaq bir yerdədir. Bütün aksesuarlar yığılıb tuş kabininə qədər hazır vəziyyətdə. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzilin sənədi müqavilə qiyməti 170 min manatdır. Kimin əlavə sualı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun.